Azərbaycan Televiziyasının informasiya xidməti xəbərlərin xüsusi buraxılışını təqdim edir. Axşamınız xeyir. Hörmətli tamaşaçılar, bu dəqiqələrdə Nazirlər Kabineti yanında operativ qərargahın növbəti briefingi keçirilir. Hazırda biz həmin briefingə bağlanırıq. Axşamınız xeyir, hörmətli media nümayəndələri və bizi izləyən həmvətənlərim. Bugün ənənəvi olaraq biz operativ qərargahın COVID-19 xəstəliyindən mübarizəyə həsr olunmuş briefinginə toplanmışıq. Mənimlə birlikdə briefingdə iştirak edirlər cənab Hikmət Hacıyev, Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü və Səhiyyə Nazirinin aparatının rəhbəri doktor Nadir Zeynalov. Həmişəki kimi olaraq ilk bugünkü statistik məlumatlarla başlamaq istəyirəm və sizə son məlumatları çatdırmaq istəyirəm. Bugün ölkəmiz üzrə yeni yoluxmaların sayı 526, sağalanların sayı isə 502 olmuşdur. Bugünkü test sayımız 7576 və təəssüf ki, bugün həyatını itirən vətəndaşlarımızın sayı 8 olmuşdur. Beləliklə, Azərbaycan üzrə ümumi olaraq yoluxmaların sayı 22.990-a çatmışdır. Ümumi sağalanların sayı isə 14.093, aktiv bugünkü günə xəstə sayımız 8605 olmuşdur. Bu xəstəlik səbəbindən həyatını itirən vətəndaşlarımızın sayı 292-yə çatmışdır. Xüsusən iki ilk rəqəmə diqqət yetirməyinizi sizdən xahiş edərək bildirmək istəyirəm ki, yoluxma sayı ilə bugünkü sağalanların sayı demək olar ki, eyniləşmişdir və bu bizim üçün çox böyük bir göstəricidir. Bugün biz çox ehtiyatla da olsa deyə bilərik ki, bir sabitləşmə ilə üz-üzəyik. Yəni, yoluxmalarımızın sayında da sabitləşmə var. Yəni, ciddi bir artım nəzərə çarpmır son günlərdə və daha da önəmlisi, sağalanlarla yoluxanların sayının arasında olan o kəskin ki, fərqlər var idi bir müddət bundan qabaq, o fərq də azalmağa doğru gedir. Bu, onu deməyə bizə imkan verir ki, yenə qeyd edirəm, ehtiyatla olsa da bəlli bir sabitləşməyə biz nail ola bilmişik. Bunu biz nəyin nəticəsində nail olmuşuq? Əlbəttə, ilk olaraq sizin, bizim vətəndaşlarımızın qaydalara riayət etməsinin nəticəsində nail olmuşuq. Xüsusən öz adımdan da bizim qərargahın işçilərinin, nümayəndələrin adından da sizə təşəkkür etmək istəyirəm. Çünki artıq biz hiss eləyirik ki, cəmiyyətimizdə xəstəliyə qarşı mübarizə daha yaxşı özünü göstərir. İnsanlar daha ciddi şəkildə qaydalara riayət edirlər. Biz bunu marketlərdə də görürük, ictimai nəqliyyatda da hiss edirik və insanlar arasında xəstəliyin, belə deyək, ağırlaşmalarına, xəstəliyin ağırlıq dərəcəsinə inanan vətəndaşlarımız da artıq daha çoxdur və bunun nəticəsində biz bu xəstəliyə qaydalara riayət edərək qalib gələ bilərik. Mən yenə də həmişə vurguladığım kimi qeyd etmək istəyirəm. Nə qədər həkimlər çalışsa da, nə qədər qayda qanun qoyulsa da, əgər biz hamımız əlbir olmasaq, bir yerdə bu xəstəliyə qarşı mübarizə etməsək, biz bu xəstəliyə qalib gələ bilmərik, bu bəlaya qalib gələ bilmərik və bu çox önəmli bir mesajdır. Bundan əlavə olaraq bəzi məlumatları sizə çatdırmaq istəyirəm. Son vaxtlar bizə çox müraciətlər olur. İnsanların yay mövsümü ilə əlaqəli olaraq çox əziyyət çəkirlər. Şəhərdə qalan vətəndaşlarımız var, evdə uşaqları olan vətəndaşlarımız var və müraciətlər çox olur ki, rayonlara getməyə icazələr verilsin, hansısa bir şərtlər altında və s. Xüsusən bir şey qeyd etmək istəyirəm. Həmişə tarix boyu epidemiyalarla mübarizədə birinci silah karantin olub. Yəni, bu, bugünkü günün problemi deyil və məsələsi deyil. Təəssüf ki, hansı xəstəliyin ki, spesifik olaraq profilaktikası, yəni peyvəndi yoxdur və spesifik olan müalicəsi yoxdur, o xəstəliklə mübarizədə yeganə usul hələ ki karantin metodlarıdır. Və bildiyiniz kimi, bu xəstəliyin inkubasiyon devri 14 gün olduğu üçün hər hansı bir
şəxs özünü tam sağlam hiss eləyərək Bakını tərk edib rayona doğru və yaxud rayondan Bakıya gəldiyi zaman özü ilə təəssüf ki virusu gətirə də bilər və özünə yaxın bildiyi insanlara yoluxdura da bilər. Bu məsələlər daima müzakirə olunur və epidemioloji vəziyyətin dəyişməsindən asılı olaraq belə bir qərarlar, yəni gələcəkdə sadəcə alına bilər. Amma bugünkü gündə bu bizim, biz keçən dəfə də qeyd etdik, yoluxmalar az olduğu rayonlarımızı da və orada yaşayan soydaşlarımızı da riskə atmaq kimi bir məsələ ola bilər. Bir də qısa olaraq qeyd etmək istəyirəm, xarici ölkələrdən son günlərdə Azərbaycana çox həkim qrupları gəlir. Biz o həkimlərlə həm təcrübə mübadiləsi aparırıq. Bilirsiniz, bu xəstəlik yeni xəstəlikdir və bunun müalicə metodları da hələ ki yenidir və tam formalaşmış protokollar yoxdur. Və bu bizim üçün çox önəmlidir. Bu protokolların müzakirəsi hansı ölkələrdə hansı protokollar daha yaxşı təsir göstərmişdir. Bundan əlavə olaraq bizim bilirsiniz tibb işçilərimiz, mən buradan xüsusən qeyd etmək istəyirəm, bütün tibb işçilərimizə təşəkkür etmək istəyirəm. Bugünkü gündə demək olar ki, Azərbaycanın bütün bölgələrində şəxsən mənim özümə yaxın bildiyim hal-hazırda xəstəxanalarda çalışan işçilər var. Biz onlarla gündəlik olaraq 4 aydır ki, əl-ələ verib çalışırıq. Amma hər bir insanlarda bir yorulma, bir tükənmə yaranır. Fiziki olaraq bu normaldır və bundan əlavə olaraq da siz bilirsiniz ki, təəssüf olsun ki, bizim həkimlərimiz və tibb işçilərimiz arasında yoluxmalar da var və bu gələn işçi qruplar bizə dəstək üçün gəliblər və biz bunun üçün bizim sahibkarlarımıza özəl sektora da təşəkkürümüzü bildiririk. Hansılar ki, bu xaricdən gələn həkimlərin Azərbaycana gəlməsinə dəstək olurlar. Xüsusən Gilan Holdinga, Paşa Holdinga və Azərbaycan Beynəlxalq Bankına buradan təşəkkür etmək istəyirəm. Qısaca bu qədər, sözü çox hörmətli Hikmət müəllimə vermək istəyirəm. Çox sağ olun, hörmətli Yaqut xanım. Hörmətli media mənsubları, bir daha hər birinizi görməkdən çox şadıq və məmnunuq və hörmətli həmvətənlərimizə ölkəmizdə koronavirusa qarşı mübarizə istiqamətində görülən tədbirlər və mövcud işlər barəsində bu press briefing vasitəsilə məlumat vermək istərdik. İlk növbədə fürsətdən istifadə edərək koronavirus xəstəliyi nəticəsində həyatını itirmiş həmvətənlərimizə Allahdan rəhmət diləyirik, onların yaxınlarına səbir diləyirik. Həmçinin də xəstə olan hal-hazırdakı pasientlərimizin də tezliklə şəfa tapmasını diləyirik. Hörmətli həmkarım Yaqut xanım tərəfindən qeyd edildiyi kimi rəqəmlərdə müəyyən bir stabilləşmə tendensiyası özünü göstərir və artıq yoluxanlarla sağlanlar arasında cüzi fərq nisbəti vardır və bu da hər birimizi sevindirir, amma təbii ki, bu hələ də bizi tam şəkildə qane edə bilməz və koronavirusa qarşı birgə səylərimizlə mübarizəmiz davam edir. Və onu da çox gözəl başa düşürük ki, isti yay günlərində vətəndaşlarımız üçün də çox ağırdır. Xüsusən də az yaşlı uşaqları olan ailələr üçün belə bir şəraitdə, karantin şəraitində qalmağın özünə məxsus çətinlikləri, həmçinin də bir sıra psixoloji çətinlikləri və fəsadları vardır. Amma biz birlikdə bu koronavirusa qarşı mübarizə aparırıq. Vətəndaşlarımız tərəfindən də göstərilən bu anlaşılığa, bu səbrə görə təşəkkürümüzü bildirmək istərdik. Bilavasitə vətəndaşlarımızın bu məsuliyyəti, onların dövlətimizlə birgə olması və onların da bu reallığı və bu təhlükəni göz önünə alaraq, bu mərhumiyyətləri göz önünə alaraq göstərdikləri fəaliyyət nəticəsində biz mövcud vəziyyətin sabitləşməsinə nail olmuşuq ki, bu istiqamətdə də ardıcıl fəaliyyətimiz davam edir. Ona görə də hər bir Azərbaycan vətəndaşına və bu istiqamətdə öz fərdi məsuliyyətindən çıxış edərək dövlətimizin işinə dəstək verən vətəndaşlarımıza bir daha da dərin təşəkkürümüzü bildiririk. Karantin rejiminin həyata keçirilməsi ilə əlaqədar bildiyimiz kimi dövlətimizin bütün resurslara səfərbər edilmişdir. Tibb personalı və tibbi heyət lazım istiqamətdə öz fəaliyyətini davam etdirir. Hüquq mühafizə orqanları və digər aidiyyəti strukturlar. O cümlədən də dövlət qulluqçuları bütün aidiyyəti istiqamətlər üzrə demək olar ki, gərgin bir iş rejimində fasiləsiz olaraq bu koronavirusa qarşı mübarizə istiqamətində fəaliyyətlərini davam etdirirlər və bu onların ilk növbədə vəzifə borcları və eyni zamanda da vətəndaşlıq borcudur ki, burada da məqsəd dövlətimizin başçısı tərəfindən müəyyən edildiyi kimi vətəndaşlarımızın sağlamlığının və təhlükəsizliyinin qorunmasından ibarətdir.
Ümumiyyətlə, dünyadakı epidemioloji vəziyyət heç də qənaət bəxş deyildir və artıq 12 milyondan artıq bir sayda dünya üzrə insanların yoluxması baş vermişdir və ölüm halları da artmaqda davam edir. Hal-hazırda əsas yayılma məntəqəsi və regionu, Latin Amerikası regionu müəyyən edilmişdir, amma bununla bərabər Azərbaycanın coğrafiyasına yaxın olan Yaxın Şərq regionunda da artma tendensiyaları özünü büruzə verməkdədir. Azərbaycan Respublikası milli və regional səviyyədə olduğu kimi, eyni zamanda qlobal müstəvidə də koronavirusa qarşı mübarizədə öz ardıcıl səylərini və addımlarını davam etdirir və bu günləri məhz 10 iyul tarixində Prezident İlham Əliyevin təşəbbüskarı olduğu BMT Baş Assambleyasının koronavirusa qarşı xüsusi sessiyası öz işinə başlayır və bu xüsusi sessiya BMT tarixində və BMT Baş Assambleyasının tarixində məhdud səviyyədə çağırılan tədbirlərdən ibarətdir ki, ümumiyyətlə BMT-nin bugünə qədər mövcudluğu tarixində cəmi 30 dəfə xüsusi sessiya çağırılmışdır və koronavirusa qarşı mübarizə məqsədi ilə də BMT Baş Assambleyasının xüsusi sessiyasının çağırılması təşəbbüsü Azərbaycan Respublikası Prezidentinə məxsusdur və biz də hesab edirik ki, bu təşəbbüs dünya ölkələrinin səylərinin səfərbər edilməsinə və qlobal həmrəyliyin nail olmasına öz zəruri töhfəsini verəcəkdir. Həmkarım tərəfindən xaricdən gələn həkimlər məsələsi qeyd olundu. Bəli, Azərbaycan Respublikasının digər ölkələrlə olan uğurlu əməkdaşlığının və tərəfdaşlıq münasibətlərimizin bilavasitə göstəricisidir ki, bu sahədə təcrübə mübadiləsinin aparılması, istər praktiki, istərsə də metodoloji məsələlər barəsində fikir və təcrübə mübadiləsinin aparılması üçün bir sıra ölkələrdən, o cümlədən də qardaş Türkiyədən, Azərbaycan Respublikasının qonşusu və strateji tərəfdaşlıq münasibətlərimiz olduğu Rusiya Federasiyasından Azərbaycana müxtəlif həkim briqadalarının gəlmişlər və növbətlərin də gəlməsi nəzərə tutulur. Həmçinin burada bilavasitə həkimlər və tibb bacıları heyəti və eyni zamanda da epidemioloji siyasətin həyata keçirilməsinə məsul olan mütəxəssislər də, mütəxəssis heyətləri də təşrif buyurmuşlar ki, onlar da Azərbaycanlı həmkarları ilə ətraflı fikir mübadiləsi, o cümlədən də operativ qərargahla da fikir mübadiləsi aparırlar. Bu məqamı xüsusilə qeyd etmək istərdim ki, Azərbaycan Respublikası tərəfindən bugünə qədər həyata keçirilən tədbirlər xaricdən olan həmkarlarımız tərəfindən də çox yüksək qiymətləndirilir. Həmçinin də onlar yerində Azərbaycan həkimləri tərəfindən həyata keçirilən tədbirlər çox yüksək və onların protokolları ilə eynilik təşkil etdiyi də xüsusi qeyd olunur. Amma yenə də təcrübə mübadiləsinin aparılması və belə bir çətin vəziyyətdə bir-birimizə dəstək olması vacib bir məramlardan biridir. Qeyd etdiyimiz kimi, Azərbaycan Respublikasında iyun ayından başlayaraq müəyyən bir artım tendensiyası var və digər ölkələrdə azalma tendensiyası var. Ona görə də belə olan şəraitlərdə dövlətlərin bir-birinə dəstəyi çox vacib xarakter daşıyır. Müəyyən bir dövrdən sonra təbii ki, Azərbaycan Respublikasında da azalma olduğu halda Azərbaycan Respublikasının həkimləri də öz həmkarlarına dəstək məqsədi ilə digər ölkələrlə gedə bilərlər və dəstəklərini verə bilərlər. Amma o məqamı da qeytməliyik ki, həkimlərimiz intensiv bir şəraitdə fəaliyyət göstərirlər. Demək olar ki, fasiləsiz bir iş rejimindədir və həkimlərimiz arasında da yoluxma halları var. Eyni zamanda tibb bacıları və digər heyətlər arasında və belə bir şəraitdə də dost və tərəfdaş ölkələr tərəfindən qarşılıqlı dəstəyin göstərilməsi vacib bir amildir. Həmçinin də Kubadan Azərbaycana həkim heyətinin gəlməsi nəzərə tutulur. Hörmətli vətəndaşlarımız tərəfindən məhz Kubadan nəyə görə həkim heyətinin gəlməsi barəsində də sual verilə bilər. Bunu bir qədər də açıqlayaraq etmək istərdi ki, ümumiyyətlə Kubanın dünya miqyasında çox zəngin bir tibbi təcrübəsi olan ölkədir. Həmçinin də epidemiologiya və pandemiyaya qarşı mübarizədə Kubanın xüsusilə Ebola-ya qarşı mübarizədə çox zəngin bir təcrübəsi vardır. Həmçində Afrika ölkələrində Ebola pandemiyası yaranan zaman Kubalı mütəxəssislərin bu prosesdə iştirakı dünya miqyasında çox yüksək qiymətləndirilir. Və Kuba ilə də Azərbaycan arasında dostluq münasibətləri vardır və bu çərçivədə də ölkələrimiz arasında imzalanmış müvafiq sənədə uyğun olaraq Kubanın mütəxəssisləri də Azərbaycana gələcəklər. Və burada hörmətli həmkarım Yağut xanım tərəfindən də qeyd edildiyi kimi, biz sosial məsuliyyət prinsipindən çıxış edərək və dövlətimizlə həmrəylik prinsipi əsasında Azərbaycan Respublikasının özəl sektorunun da rolunu xüsusilə qeyd edirik. Və digər dövlətlərlə Azərbaycan Respublikası arasında təcrübə mübadiləsi davam etdirilir və biz də öz strategiyamızda və fəaliyyətimizdə digər ölkələrdə baş verən nöqsanların təkrarlanmamasının qarşısını almaq üçün bu qəbildən olan təcrübə mübadilələrini həyata keçiririk və digər ölkələr də hal-hazırda Azərbaycan Respublikasının təcrübəsinə müraciət edirlər. Tərəfdaş dövlətlər tərəfindən də, məsələn, bir sıra tərəfdaş dövlətlərimiz də artıq açılmaya getdilər, amma onlar da açılmaya getdikləri təqdirdə sayların artması tendensiyası baş verir. Ona görə də təkrar qapanmaya gedirlər və təkrar qapanma şəraitində də onlar da Azərbaycan Respublikasının təcrübəsinə müraciət edirlər. Bütün ölkələrdə bu eyni problemdir.
karantin rejimi mövcud olmuşdur və karantin rejimi götürüldükdən sonra müəyyən bir artım tendensiyası baş verir və təkrar karantin rejiminin tətbiq olunması vətəndaşlar tərəfindən müəyyən bir psixoloji çətinliklərlə qəbul edilir. Və bu da başa düşüləndir. Bu, Azərbaycan Respublikasında olduğu kimi digər ölkələrdə də vətəndaşlar tərəfindən belə bir psixoloji məqamların olması halları vardır. Və təbii ki, bu çətinliklər də başa düşüləndir və ona görə də vətəndaşlarımız tərəfindən də göstərilən bu səbir, bu təmkin, bu anlaşılıq hər bir məqamda qeyd olunur. Xaricdə olan vətəndaşlarımızın təxliyəsi ilə əlaqədar fəaliyyət davam etdirilir və çox müsbət haldır ki, o cümlədən də Azərbaycan Respublikasında epidemioloji vəziyyətin və bu istiqamətdə görülən müsbət tədbirlərin nəticəsidir ki, digər ölkələrlə qarşılıqlı razılıq əsasında müntəzəm xarakter daşıyan xüsusi charter reisləri barəsində razılıqlar əldə olunmuşdur. Məsələn, artıq bugün İstanbul-Bakı istiqaməti üzrə gündəlik əsasda, həftəlik əsasda 4 Azərbaycan hava yolları, 4 də Türk hava yolları olmaqla reislər həyata keçirilir. Təbii ki, burada da bəlli şərtlər vardır, o cümlədən də testlərin keçirilməsi əvvəlki briefinglərimizdə bu arada məlumat verilmişdir. Artıq Avropa istiqamətində də uçuş reislərimiz açılır, belə ki, Bakı-London istiqamətində Azərbaycan hava yolları Britaniyanın aidiyyəti strukturlarla danışıqlarını yekunlaşmışdır. Yaxın vaxtlarda da həftədə bir dəfə olmaqla Bakı-London, Bakı istiqaməti üzrə reislər həyata keçiriləcək. Həmçinin də Avropa İttifaqı üzv ölkəsi olan Almanya ilə Azərbaycan arasında Berlin-Bakı istiqamətində uçuş reisinin həyata keçirilməsi nəzərə tutulur. Və bu istiqamətdə digər qonşu dövlətlərlə də Rusiya Federasiyasının aidiyyəti strukturları ilə də bu xüsusda danışıqlar həyata keçirilməkdədir. Ümumiyyətlə, 6-12 iyul həftəsi çərçivəsində Azərbaycan Respublikası və Rusiya sərhədi boyunca 250-dən artıq Azərbaycan vətəndaşının ölkəmizə keçməsi təmin olunmuşdur. Sərhəd bölgəsində tam sabitlik hökm sürür, vətəndaşlarımıza lazımı diqqət və qayğı həyata keçirilir. Azərbaycanın aidiyyəti strukturları, Rusiyanın aidiyyəti strukturları ilə yerindəcə fəaliyyət göstərirlər və vətəndaşlarımızın bütün qayğıları qarşılanır. Bu həftə ərzində Moskva-Bakı, Kiyev-Bakı, Ər-Riyad-Bakı, Dubai-Bakı istiqamətləri üzrə reislər həyata keçirilmişdir. Qarşıdan gələn həftə ərzində isə yenə də Rusiya-Azərbaycan sərhədi boyunca 250 civarında olan vətəndaşlarımızın, həmçinin də İran-Azərbaycan quru sərhədi, Türkiyə-Gürcüstan-Azərbaycan istiqaməti üzrə quru sərhədi boyunca digər ölkələrdə olan vətəndaşların və öz şəxsi avtomobili və digər şəxsi nəqliyyat vasitələri ilə Avropa ölkələrindən Türkiyəyə gələn vətəndaşlarımızın da bu istiqamət üzrə, yəni Gürcüstan-Azərbaycan sərhədi boyunca ölkəmizə gətirilməsi nəzərə tutulur. Həmçinin də Gürcüstanda olan vətəndaşlarımızın, təqribən 200-dən artıq olan vətəndaşlarımız var ki, onların da ölkəmizə quru sərhəd vasitəsilə keçidi həftə ərzində təmin olunacaqdır. Və bu halda da vətəndaşlarımıza testdən keçməsi və ölkədə olduqları təqdirdə isə 2 həftəlik karantin rejiminə riayət etmələri vacib şərtlərdən biridir. Təbib tərəfindən təqdim olunan xüsusi iltizam sənədləri istər təyyarələrin göyərtəsində, istərsə də sərhəd keçid məntəqələrində vətəndaşlarımız tərəfindən imzalanılır və 8103 SMS sistemində bu vətəndaşlarımızın yəni 2 həftəlik dövr başa çatmayana qədər öz qaldıqları karantin məkanlarını xaric etmələrinə icazə verilmir. Həftə ərzində də vətəndaşlarımızın yenə də çox sayı müraciətlərini nəzərə alaraq Budapeşt-Bakı istiqamətində, xüsusən də Macaristanda Azərbaycanlı tələbələr vardır. Daşkənd-Bakı istiqaməti, Moskva-Bakı, Yekaterinburg-Bakı və Doha-Bakı istiqaməti üzrə, yəni Qətərdən Azərbaycan vətəndaşlarının gətirilməsi nəzərə tutulmuşdur. Bir daha da fürsətdən istifadə edib xaricdə olan Azərbaycan vətəndaşlarına göstərdikləri bu anlaşıqlığa və təmkinə görə təşəkkürümüzü bildirmək istəyirik. Çox başa düşülən haldır ki, yəni vətəndaşlarımız bəzən bir ay, iki ay və müəyyən bir dövr ərzində gözləməli olmuşlar və yenə də vətəndaşlarımız da obyektiv vəziyyəti başa düşürdülər və buna uyğun da öz fəaliyyətlərini qurmuşlar. Xüsusilə də təhsil dövrü yay müddətində olduğuna görə başa çatdığı üçün tələbələrlə əlaqədar məqamlar var idi ki, Azərbaycan Hava Yolları tərəfindən də məhz İstanbul-Bakı istiqamətində olan reislərə dövlətimizin tapşırığı əsasında xüsusi güzəştlər tətbiq olunmaqdadır. Amma yenə də fürsətdən istifadə edib Azərbaycan Respublikası vətəndaşlarımıza xitabən qeyd etmək istərdik ki, maksimum dərəcədə xarici səfərlərdən çəkinsinlər.
Təbii ki, ölkələrdəki epidemioloji vəziyyət sürətli bir şəkildə dəyişə bilər və bu epidemioloji vəziyyətdən də asılı olaraq reislərin, sərhədlərin bağlanması prosesi hər zaman baş verə bilər və belə olduğu təqdirdə də vətəndaşların təkrarən ölkəyə geri gətirilməsi ilə əlaqədar biz problemlərlə və çətinliklərlə, yəni bir ilabəsə vətəndaşların özləri çətinliklər özləşə bilərlər. Belə bir qlobal pandemiya şəraitində vətəndaşlarımıza da israrlı müraciətimiz və xahişimiz ondan ibarətdir ki, maksimum dərəcədə xarici səfərlərdən çəkilsinlər. Əgər burada xüsusi bir tibbi ehtiyaclar və digər belə bir ehtiyaclar yoxdursa. Həmçinin də Azərbaycan Respublikasının Əfqanistanda olan silahlı qüvvələrinin sülh məramlı əməliyyatda iştirak edirlər və Əfqanistandakı epidemioloji vəziyyətdən asılı olaraq Azərbaycan silahlı qüvvələrinin şəxsi heyət arasında bir nəfər də yoluxma halı müəyyən olunmuşdur və dərhal karantinə alınmış və onun da Azərbaycana gətirilməsi təmin olunmuşdur. Digər şəxsi heyətimiz Əfqanistanda beynəlxalq sülh və təhlükəsizlik naminə öz xidmətini davam etdirməkdədir. Xaricdə Azərbaycan Respublikasının diplomatları və səfirliklərimizin əməkdaşları arasında yoluxma halları baş verməkdədir və xüsusən də səfirliklərin əməkdaşları ilə bərabər onların ailə üzvləri, hətta uşaqları arasında da yoluxma halları vardır. Xüsusilə də Meksikadakı səfirliyimizdə səfirliyin əməkdaşları və ailə üzvləri, Moldovada və digər başqa ölkələrdə səfirliklərimizin əməkdaşları arasında yoluxma halı vardır. Buna baxmayaraq Azərbaycan Respublikasının xaricdəki diplomatik nümayəndəlikləri öz fəaliyyətlərini davam etdirirlər. Cəza çəkmə müəssisələrindəki olan epidemioloji vəziyyət barəsində də məlumat vermək istərdik. Kütləvi informasiya vasitələrində bu barədə məlumatlar olmuşdur. Deməli, 12 saylı cəza çəkmə müəssisəsində 11 məhkumda, 14 saylı cəza çəkmə müəssisəsində isə 5 məhkumda, 4 saylı cəza çəkmə müəssisəsində bu qadınlar üçündür, 2 məhkumda testin nəticələri pozitiv olmuşdur. Yeni yoluxmuş həmin 18 nəfərdən 2 nəfəri qanunvericiliyin tələblərinə uyğun olaraq vaxtından əvvəl şərti buraxılaraq onlar müalicə almaq məqsədi ilə təbibə təhvil verilmişlər. Qalan şəxslər isə izolyasiya edilərək onların müalicəsi davam etdirilir. Həmçinin də penitensiar xidmətdə şəxsi heyət arasındakı yoluxma halları baş verir ki və bunlar da dərhal nəzarətə götürülür, zəruri izolyasiya və karantin tədbirləri həyata keçirilir. Həmçinin də ümumiyyətlə, ölkəmizdə sosial media məkanında, həmçinin də informasiya məkanında olan məlumatlar adiyyəti üzrə təhlil edilir, vətəndaşlarımız tərəfindən qaldırılan problemlər öyrənilir, həmçinin də konstruktiv tənqidlər də qəbul edilir və onlar da nəzarətə götürülür. Hər hansı bir şikayətlər varsa, vətəndaşlarımızı narahat edən məqamlar varsa, gördüyümüz kimi adiyyəti dövlət qurumları tərəfindən zəruri tədbirlər görülür. Həmçinin də dövlət məmurları tərəfindən və yaxud da digər dövlət strukturuna aid olan təşkilatlar tərəfindən fəaliyyətində hər hansı bir nöqsan və qüsurlar aşkarlandığı halda və bunun üçün də ciddi əsaslar olduğu halda dövlətimiz tərəfindən zəruri tədbirlər görülür. Ona görə də bu məsələdə də vətəndaşlarımızla dövlətimiz arasında konstruktiv bir dialoq vardır. Hətta qeyd etdiyimiz kimi konstruktiv tənqid məqamları da qəbul edilir, öyrənilir və zəruri tədbirlər görülür. Burada da məqsəd mövcud vəziyyətdən tez bir şəkildə çıxış yolunu tapmaq, vətəndaşlarımızın sağlamlığını təmin etmək vacib bir məramlardan və məqsədlərdən biridir ki, bu istiqamətdə də vətəndaşlarımızla birlikdə səylərimiz davam etdirilir. Təşəkkür edirəm. Suallarınız olduğu təqdirdə cavablandırmağa hazıram. Sağ olun, Yoxud xanım. Hər vaxtınız xeyir olsun. Gülşən Rauf qızı, Moderna saytı. Mənim sualım Yaqut xanımadır. Hər halda Yaqut xanım daha yaxşı cavablandıra bilər. Sualım, deməli, sərt karantin rejimi çərçivəsində ictimai nəqliyyatda metronun fəaliyyətinin tamamilə dayandırılması ilə bağlıdır. Mən ümumiyyətlə bilmək istəyirdim ki, sərt karantin dövründə ümumiyyətlə, yəni metrodan istifadə edən bir sərnişin kimi öz müşahidələrimə əsasən deyə bilərəm ki, metroda sosial məsafənin qorunmasına tam riayət oluna bilirdi. Çünki sərnişinlər kifayət qədər az idi. Metronun bütün yükünün ekspres avtobuslara yüklənməsi nə dərəcədə doğrudur? Yəni ümumiyyətlə bu qərarın verilməsində iştirak edən şəxslər bir dəfə də olsun ictimai nəqliyyatdan istifadə ediblərmi? Xahiş edirəm, yəni bu sualıma aydınlıq gətirəsiniz. Sualınıza görə təşəkkür edirəm. Qeyd etmək istəyirəm, siz özünüz sualda bir məqamı qeyd etdiniz ki,
Qərarlar tək bir insan tərəfindən heç vaxt qəbul olunmur. Qərarlar ümumi qəbul olunur və çox bir məqamlar müzakirə olunur. Sərt karantin rejimi zamanı birincisi insanların evdən çıxması, iş yerlərində işləyənlərin sayının azaldılması bilirsiniz və bəzi halda bəzi verilmiş icazələrin ləğv olunması da olundu. Yəni öncədən bu düşünülmüşdü ki, insanların ictimai nəqliyyatdan istifadə edən insanların sayının azalması da düşünüldü və ondan sonra sadəcə bu qərar verilmişdi. Yəni əlbəttə hər bir halda belə deyək, yoluxmaların azalmasına yönələn bir qərarlardır və bunlar hər tərəfli düşünülmüş halda verilir. Elxan, fikrinizi əlavə olaraq məqamı demək istərdim. Xanım tərəfindən qeyd olundu. Yəni, ümumiyyətlə, operativ qərargah və ictimai nəqliyyatdan istifadə etmə. Xanım, sualınıza cavab olaraq qeyd etmək istərdim ki, şəxsən mən özüm ictimai nəqliyyatdan istifadə edirəm. Əgər presbrifimi qurtardıqdan sonra mən avtobus kartımı da sizə göstərə bilərəm, əgər belə bir marağınız varsa. O ki, qaldı qərarların qəbul edilməsinə. Qərarların qəbul edilməsində həqiqətən də beynəlxalq təcrübə, ölkədə olan vəziyyət, həmçinin də real texniki və epidemioloji xüsusiyyətlər nəzərə alaraq qəbul olunur. Avtobuslarla metroya gəldikdə isə gördüyünüz kimi bəli, bu məqamda avtobuslarda müəyyən sıxlıq elementi olmuşdu. Bu qəbul olunur və vizual müşahidələrdə də bu özünü göstərirdi. Ona görə də nəqliyyat agentliyi qarşısında da bu məsələ qoyulmuşdur ki, xəttə olan avtobusların sayı artırılsın. Həmçinin də metro məntəqələri arasındakı olan avtobusların da sayı artırılsın. Metronun özünə məxsus xüsusiyyətləri var və metro ilə əlaqədar bir qədər fərqli fikirlər var ki, məhdud bir məkan olduğu üçün, tunel şəraiti olduğu üçün və burada havanın ventilasiyası ilə əlaqədar bir qədər fərqli fikirlər var ki, ona görə də metronun fəaliyyəti epidemioloji vəziyyət nəzərə alaraq dayandırılmışdır və avtobuslar vasitəsilə həyata keçirilir. Avtobusların fəaliyyətinə gəldikdə isə yenə də qeyd etdiyimiz kimi vizual bir müşahidələr həyata keçirilir, saylar təhlil edilir, avtobusların hərəkəti, həmçinin də vətəndaşların sıxlığına yol verməmək üçün iş saatlarında da gördüyü kimi fərqli vaxtlar tətbiq olunmuşdur, özəl sektora da müraciət olunmuşdur ki, vətəndaş sıxlığının qarşısının alınması üçün bu kimi deməli iş saatlarına başlama vaxtları dəyişdirilsin. Sağ olun. Salam, Asan Radyodan İlkin Kərimov. Təcili yardım çağrılanda hər bir dəqiqə mühüm rol oynayır. Bizə bəzi müraciətlər var ki, çağırışlarda gecikmələr hələ də davam edir. Bu, məsələnin həlli üçün daha hansı addımların atılmasına ehtiyac duyulur? Bir də daha çox soruşulur ki, Gürcüstan və digər bu tip ölkələrin yaxşı təcrübəsi öyrənilirmi və niyə tətbiq olunmur? Təşəkkür. Sualınıza görə təşəkkür edirəm. Birinci suala icazənizlə mən cavab verim. Təcili yardım xidməti üzərinə düşən yükün azaldılması və bu işin optimallaşdırılması üçün təqribən 2 həftə bundan qabaq COVID-li xəstələrin ev şəraitində müşahidəsi, yüngül əlamətləri olanların isə müalicəsi məsələsinə baxılmış və bu iş başlanmışdır. Məlumat üçün bildirim ki, hal-hazırda Bakı şəhəri üzrə 87 poliklinika əsasında 39 xüsusi məntəqə yaradılıb ki, onlar bu işi tənzimləyirlər və bu məntəqələrə gün ərzində müraciətlərin sayı 700-800 arası dəyişir. Yəni, bu 700-800 arası olan müraciətlər əvvəllər onların çoxusu təcili yardım üzərinə düşürdü ki, indi həmin bu yük təcili yardım xidmətindən müəyyən qədər götürüldü və bu istiqamətdə işin aparılması, vətəndaşlarımızın xüsusi kəskin hallar istisna olmaqla təcili yardıma deyil, poliklinikalara müraciət etməsi ilə biz təcili yardım xidmətinin işinin daha da dəqiq və vaxtında olmasına kömək eləyə bilərik. Mən düşünürəm ki, müəyyən müddətdən sonra biz artıq bu gecikmələrlə üzləşməyəcəyik. Xarici təcrübəyə qədər. Hörmətli həmkarım tərəfindən təcili tibbi yardım məsələsi ilə əlaqədar qeyd olundu. Bəli, müəyyən bir dövrdə artma tendensiyası olduğu təqdirdə dövrdə təcili tibbi yardım maşınlarının gəlməsi ilə əlaqədar müəyyən bir vaxt intervallarında yəni gözləmə halları var idi. Yəni bu məsələdə ətraflı şəkildə müzakirə olundu və həlli yollarının tapılması istiqamətində tədbirlər görüldü. Amma real vəziyyət ondan ibarət idi ki, müəyyən bir artım dövründə müraciətlərin sayı hədsiz dərəcədə çox
artmışdır. Buna paralel olarak, yəni COVID müraciətləri ilə bərabər ənənəvi müraciətlər də qüvvəsində qalmaq şərti ilə. Ona görə də bu istiqamətdə də görülən tədbirlərin və ümumiyyətlə epidemioloji vəziyyətin nəzərətə olması tendensiyası çərçivəsində müraciətlərin azalması indi bu müraciətə cavab intervallarının da qısalmasına səbəb deməli olmuşdur. Və yenə də bu məsələdə nəzərətdə saxlanılır və vətəndaşları narahat edən hər bir məsələ ciddi şəkildə qəbul olunur, öyrənilir. Əgər problem varsa, bunun qarşısının alınması istiqamətində zəruri tədbirlər görülür. Və yenə də qeyd etmək istərdim ki, yəni xüsusi karantin rejimində, ümumiyyətlə pandemiya şəraitində təbii ki, müəyyən narazılıqların olması, yəni istisna deyil. Heç də bütün tələblərə və bütün gözləntilərə cavab vermək bir qədər çətin olur. Bunu da biz obyektiv qiymətləndirməliyik. Amma yenə də maksimum səylə çalışmalıyıq ki, bu xüsusən də dövlət strukturlarının və tibb strukturlarının üzərinə düşən öhdəlikdir ki, ən kiçik belə nöqsan da olduğu təqdirdə birgə səylərlə bu aradan qaldırılsın. Dövlətlərin təcrübəsinə gəldikdə isə hər bir dövlətin özünün fərqli təcrübəsi vardır və hər bir dövlətin özünün əldə etdiyi müəyyən bir nailiyyətləri və uğurları vardır. Azərbaycan Respublikası tərəfindən demək olar ki, bütün həmkar dövlətlərlə, tərəfdaş dövlətlərlə, o cümlədən də qonşu dövlətlərlə də fikir və təcrübə mübadiləsi aparılır və mən əminliklə qeyd etmək istərdim ki, digər ölkələr tərəfindən Azərbaycan Respublikasında tətbiq olunan uğurlu təcrübələr də öyrənilir və fikir mübadiləsi aparılır. Amma heç də bütün ölkələrdəki bütün ölkələri eyniləşdirmək olmaz. Ölkələrin təcrübəsi, əhalinin sayı, urbanizasiya səviyyəsi fərqlidir. Məsələn, Azərbaycan Respublikasını götürsək, Azərbaycan Respublikası Cənubi Qafqaz regionunda, hətta Cənubi Qafqaz regionundan hüdudlarından kənarda urbanizasiya səviyyəsinə və əhalinin sıxlıq səviyyəsinə görə ən aparıcı istiqamətdə olan, ən aparıcı cərgədə olan dövlətlərdən biridir. Və yaxud da digər başqa amillər də vardır ki, bunlar da epidemioloji vəziyyətə təsir göstərir. Amma biz yenə də qarşılıqlı təcrübə mübadiləsini bütün tərəfdaş və dost ölkələrlə davam etdiririk. Hər vaxtınız xeyir. Eldar Rəsulov, CBC telekanalı. Təəssüf ki, son günlərdə televiziya işçiləri, həmkarları, jurnalistlər arasında COVID-19-a yoluxmaq halları çoxalır. Aralarında təəssüf ki, həyatlarını itirənlər də var. Bu sualı bir neçə briefing əvvəl Ramin Bayramlıya da ünvanlamışdım ki, ümumi bu yoluxmaların sayı çoxalmaqla bağlı ümumi media sektorunda işləyən adamların əlavə ümumi yoxlanışa ehtiyacı varmı? Cavab olaraq bildirmişdi ki, bütün qaydalara riayət eləsək, ehtiyac qalmayacaq. Bununla razıyam. Yəni biz operativ qərargahın bütün briefinglərində məsafə qorumağa çalışırıq. Sadəcə arada yer məhdudiyyəti olduğuna görə biraz operatorlar da çətinlik çəkir. Hikmət müəllim, sualı sizə uyğunlaşsan daha uyğun olar məncə. Sizcə halların çoxalmağına bağlı operativ qərargahın briefinglərinin onlayn formatda keçirilməyi planlaşdırılırmı? Belə müzakirə aparılırmı? Çox sağ olun. Çox sağ olun. İlk növbədə koronavirus pandemiyası başlayandan bugünə qədər mən Azərbaycan jurnalistlərinin, Azərbaycan media məkanında çalışan bütün insanların əməyini xüsusilə vurğulamaq istərdim. Bu dövlətimiz tərəfindən onların əməyinə böyük qiymət verilir və media mənsubları bu pandemiya başlayandan ilk gündə belə də ön xəttdədirlər, ön cəbhədədirlər. Ən ağır xəstələrin saxlandığı məqamlara və məkanlara da onlar gediblər və oradan çəkilişlər aparırlar. Və daimi əsasda hərəkətdədirlər, insanlarla təmasdadırlar. Və bunu çox gözəl başa düşülür hər kəs və onların da bir missiyası və bir məqsədi var, vətəndaşları dolğun, düzgün məlumatlandırmaq. Çünki pandemiya və epidemioloji vəziyyətdə Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən də irəli sürülən ən vacib tövsiyələrdən biri kommunikasiya strategiyasıdır. Yəni, vətəndaşlar bu riskin olduğu kimi, olduğu formada da qəbul etməlidirlər. Ona görə də öz bu prosesdə, yəni COVID-ə yoluxaraq öz həyatını itirmiş jurnalistlərə Allahdan rəhmət diləyirik, onların ailələrinə başsağlığımızı bir daha da çatdırırıq və o biri jurnalist həmkarlarımızın hər birinə də özlərini qorumasını arzu edirik və tövsiyə edirik. Jurnalistlərin və ümumiyyətlə media məkanında çalışan insanların kütləvi şəkildə testdən keçirilməsi məqamını biz təbibdən olan həmkarlarımızla əlavə müzakirə edərik və bunu adət üzrə çatdıraraq. Hal-hazırda buna birmənalı cavab verməkdə bir qədər çətinlik çəkərdim. Və bu briefinglərin onlayn rejimdə keçirilməsi məsələsi ilə əlaqədar da bir neçə dəfə fikir mübadiləsi aparılmışdır bu mövzuda da. Amma gördüyünüz kimi burada hər bir sosial məsafə prinsipinə riayət edilməyə çalışır. Həmçinin biz iki ayrı-ayrı otaqlarda fəaliyyət göstəririk. Amma yenə də növbəti məqamlara və xüsusilə də yəni epidemioloji vəziyyəti nəzərə alaraq onlayn formada da brifinqlərin keçirilməsi məsələsinə baxıla bilər və siz çox düzgün qeyd etdiniz ki, bu da bir müzakirə mövzusudur. Növbəti məqamlarda bu barədə də əlavə fikirlər və qərarlar ola bilər.
Bir məsələyi aydınlıq gətirmək istəyirəm. Təşəkkür edirəm sualınıza görə. Bu sadəcə media yəni işçilərinə aid deyil. Bizə tez-tez belə müraciətlər olunur. Hər hansı bir idarələr, təşkilatlar tərəfindən ki, yoxlamalar keçirilsin. Çox qısa bir şey bildirmək istəyirəm. Yoxlamalar PCR testlərinin aparılması daha çox və daha düzgündür ki, simptomları olanlar üçün aparılsın. Simptomları olmayan təmaslıların Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən sadəcə izolyasiya olunmaları və öz səhhətlərini nəzarətdə saxlanmağı tövsiyə olunur. Nəyə görə? Çünki bu testlərin aparılması, bilirsiniz, qanlan yox, burun udlaq yaxmadan aparılır. Və çox vaxtı bu testin götürülmə texnikasından belə xəstəliyin və ya yoluxmanın günündən belə aslı olaraq bu nəticələr çox dəyişir. Bu texnikanın belə deyək xüsusiyyətidir. Və ona görə də bu belə deyək kütləvi şəkildə idarələrdə bunun aparılması tövsiyə olunmur və hətta mənfi olaraq insanlarda biraz rahatlamaya gətirib çıxara bilər. Onlar hardasa mən bugün test verdim, neqativ maskanın mı istifadəsi, məsafənin mi saxlanılmasında yanlış bir rahatlığa gətirə bilər. Ona görə də bu tövsiyə olunmur. Əsas tövsiyəmiz odur ki, iş yerində və hər yerdə məsafənizi saxlayın, maskanızı istifadə edin, əl gigiyenasına riayət edin. Çox sağ olun. Space Televiziyası Nərgizə Rəsulqızı, iki sualım olacaq. Hikmət müəllim, istəyərdim siz cavablandırasınız. Yəni, belə bir təklif oluna bilərmi ki, bütün şirkətlər öz işçilərini, öz imkanları daxilində işə gəlmələrini təmin etsinlər və ictimai nəqliyyatın fəaliyyəti tam olaraq bir müddətlik dayandırılsın. Çünki mütəxəssislərin hamısı bildirir ki, elə ictimai nəqliyyatın özündə baş verir bütün yoluxmaların çoxu. İkinci sualım da bundan bağlıdır ki, Moskva-Bakı arasında reislərin sayının yaxın vaxtda artırılması nəzərdə tutulurmu? Çünki elə özünüz də qeyd elədiniz ki, Türkiyə ilə bağlı yəni bəzi güzəştlər olub, reislərin sayı artırılıb. Bu qədər, təşəkkürlər. Çox sağ olun. Birinci sualınızla əlaqədar ümumiyyətlə ictimai nəqliyyatın dayandırılması dediyimiz kimi ölkəmizdə həyati əhəmiyyətli funksiyalarını yerinə yetirən təşkilatlar və təsisatlar vardır. Və müzakirələrdə də bu məsələ də gündəmə gəlmişdir və orada çalışan insanların da öz iş yerlərinə çatması və evlərinə qayıtması kimi zərurətlər vardır. Ona görə də bu istər çörək bişirmə müəssisələri ola bilər, qaz təminatı, su təminatı və digər bu kimi həyati xarakter daşıyan müəssisələr və onların əməkdaşları vardır. Ona görə də bu qəbildən olan insanların öz iş yerlərinə və evlərinə gedib gəlişini təmin etmək üçün ictimai nəqliyyatın müəyyən bir çərçivədə işləməsinə ehtiyac var. Amma bayaq da hörmətli jurnalist həmkarımız tərəfindən sual olmuşdu. Burada əsas məqsəd nəqliyyat vasitələrində, yəni ictimai nəqliyyat vasitələrində kütləviliyin və sıxlığın qarşısının alınmasıdır. Ona görə də iş intervalları və işlərin başlanma vaxtlarında da müəyyən dəyişikliklər edilmişdir. Özəl sektora da dövlətimiz tərəfindən olan müraciət ondan ibarətdir ki, və ümumiyyətlə bu gün ölkəmizdə tətbiq olunan bu karantin rejimi çərçivəsində özəl sektorun əməkdaşları da məhdud bir rejimdə, məhdud bir say tərkibində fəaliyyət göstərirlər. Həmçinin də iş saatlarında da fərqliyin, yəni pik saatlarına yol verməmək üçün iş saatlarında fərqliyin tətbiq olunması onların qarşısına da qoyulan bir deməli tövsiyələrdən biridir. Moskva-Bakı istiqamətinə gəldikdə isə yəni Türkiyə, yəni İstanbul-Bakı istiqamətində artıq reysləri biz qeyd etdik. Moskva-Bakı istiqamətində hal-hazırda yəni həftədə bir dəfə olmaqla reyslər təşkil olunur və hal-hazırda biz Rusiyanın digər şəhərləri də Yekaterinburq-Bakı istiqamətində də belə bir reysin təşkil olması üzərində iş aparırıq. Hal-hazırda Rusiya Federasiyasının aidiyyəti strukturları ilə bu mövzuda danışıqlar davam etdirilir Azal tərəfindən. Çünki hər bir dövlətin özünün müəyyən etdiyi qaydalar var. O qaydalar əsnasında qarşılıqlı razılıq əldə edilməlidir. Və Rusiya Federasiyasının aidiyyəti strukturları tərəfindən də cavab verildiyi təqdirdə düşünürük ki, Bakı-Moskva istiqamətində də müntəzəm reislərin, yəni müntəzəm charter reislərindən söhbət gedir, həyata keçirilməsi təmin oluna bilər. Və bu istiqamətdə müzakirələr davam etdirilir. Eldaroğlu, COVID-19-a yoluxan şəxslər sağaldığı təqdir əsasən bu müddət 21 gün ərzində reallaşır və 21 gündən sonra həmin şəxslər sağalanda onlara poliklinikadan sağlamlıq haqqında arayış verilir ki, yəni koronavirus sizdə artıq yoxdur. Həmin şəxslər iş yerlərinə qayıtdıqları zaman mütləq şəkildə COVID testindən keçməlidirlərmi? Və həmin şəxslərin əgər ailələrində hər hansısa bir aktiv koronavirus daşıyıcısı varsa, sağalan şəxs iş yerinə qayıtdıqda digər iş yoldaşlarını yoluxma ehtimalı varmı? Təşəkkür edirəm.
Çox maraqlı və əsas yəni bir suala toxundunuz. Biz bu günlərdə bu sualları Türkiyədən gələn mütəxəssislərlə də müzakirə etmişdik və xüsusən də bu vurğulanmışdı ki, koronavirus bir xəstəlik olaraq, klinik olaraq dəyərləndirilir və əgər bir insan klinik olaraq artıq sağalma onda baş verirsə, onun təkrar test olunması tələb olunmur və yenə də mən gəlirəm test haqqında verdiyim məlumata. Bilirsiniz, bu daha çox burundan, udlaqdan, boğazdan alınan yaxmalardır və başqa ölkələrin təcrübələrində də belə bir şeylər aşkarlanır ki, bəzi şəxslər tam sağaldıqdan sonra belə onlarda virusun genetik materialı, sadəcə genetik bir materialı qaldığı üçün onlarda pozitivlik aşkar oluna bilir. Amma bu insanlar artıq yoluxdurucu sayılmırlar və eyni zamanda siz toxunduğunuz sualda bir insan ailəsində özü keçirib, amma ailəsində hələ də pozitiv şəxs varsa, yenə də öz devrini, izolyasiya devrini bitiribsə, o artıq yoluxucu sayılmır və eyni zamanda bilirsiniz, xəstəliyi keçirmiş insanlarda immunitet də yaranır. Ona görə də o insan öz izolyasiya devrini bitirəndən sonra tam rahat bir şəkildə işə çıxa bilər və bunu biz tez-tez rastlaşırıq ki, idarələrdə onlardan test tələb olunur. Tibbi olaraq bunun heç bir əsası yoxdur ki, bir vətəndaşın 21 gün izolyasiya dövrü bitəndən sonra ondan mütləq olaraq test tələb olunsun. Yəni, bu tibbi olaraq düzgün deyil. Buyurun. Hər birinizi salamlayıram. Baku TV, Zeynəb Nadirova. İlk sualım budur ki, Azal tərəfindən artıq xarici ölkələrə aviareyslər bərpa olunur. Hər gün yəni, bu xarici ölkələrin sayı da artır və testin nəticəsi negativ çıxan vətəndaşlar həmin bu ölkələrə üz tuta bilirlər, hətta oradan da gələnlər ola bilir. Yəni, sualım odur ki, əgər biz bu uzaqlıqda bölgələrə, ölkələrə, yəni yoluxmanın çox olduğu ölkələrə belə göndərə biliriksə vətəndaşlarımızı, niyə bölgələrarası gediş-gəlişi bu qaydalarla bərpa eləyə bilmirik, yəni test verərək gedib gəlməklə bağlı. Və onu da vurğulayım ki, elə yoluxmanın çox olduğu xarici ölkələrdə bölgələrarası gediş-gəliş müəyyən qaydalarla həyata keçirilir. Zəhmət olmasa bu sualıma açıqlama verərdiniz. Digər sualım da 190 manatdan bağlıdır və artıq sərt karantin rejimi tətbiq olunan bölgələrdə 190 manatın verilməsi başa çatdı. Amma şikayət və müraciətlər var ki, kart sistemi ilə alan həmin bu vətəndaşların bəzilərinin kartına hələ də 190 manat oturmayıb. Yəni, ümumiyyətlə, yenidən buna baxılacaq mı? Nə ilə əlaqədardır? Təşəkkür edirəm. Çox sağ olun sualınıza görə. Ümumiyyətlə, xaricdə reyslərin təşkil olunmasında, ümumiyyətlə, burada birinci məqam nədən ibarətdir? Burada ən vacib məqam xaricdə olan Azərbaycan Respublikası vətəndaşlarının ölkəmizə gəlməsinin təmin olunması. Və bu reyslərin təşkilində də prioritet məhz bu şəxslərə, bu insanlara verilir. Çünki pandemiya başlayandan bugünə qədər reyslərin davamması, sərhədlərin bağlanması nəticəsində bir çox vətəndaşlarımız müxtəlif ölkələrdə qalmışlar. Və xüsusilə də yay tətili dövründə vətəndaşlarımız tərəfindən, onların xüsusən də valideynlər tərəfindən çox sayılı müraciətlər olur. Onlar övladlarının təhsil müddəti başa çatdığı üçün ölkəyə gəlməsini müraciətlərini edirlər. Bu da normaldır və onların haqqıdır və bu da həyata keçilməlidir. Ona görə də reyslərin təşkil olmasında başlıca məram və məqsəd xaricdə olan Azərbaycan vətəndaşlarının ölkəmizə gəlməsinin təmin olunmasıdır. Həmçinin də ölkədən gedişlərə gəldikdə isə burada da əsas amil birinci növbədə şamil olunur müalicə məqsədi ilə. Azərbaycan Respublikasının və xüsusi müalicəyə ehtiyacı olan insanlar ola bilər. Bu xüsusilə də onkologiya və digər spesifik xəstəliklərdə özünü göstərən hallardır ki, Azərbaycan vətəndaşlarının getməsi halları baş verə bilər. Həmçinin də burada müəyyən bir biznes fəaliyyətinə və yaxud da iqtisadi münasibətlər kontekstində fəaliyyətini həyata keçirməyə olan şəxslərdir ki, onlara şamil olunur. Amma biz yenə də vətəndaşlarımıza xarici səfərlərə getməkdən çəkinməyi bilavasitə tövsiyə edirik. Hər zaman qeyd etdiyimiz kimi dünya üzrə fövqəladə vəziyyətin bir qədər də kəskinləşməsi, sərhədlərin bağlanması və uçuşların dayandırılması kimi hallar baş verə bilər. Əlavə eləmək istəyirəm. Eyni demək olar ki, məqamlar bölgələr arasında da var. Yəni, siz bilirsiniz, bugünkü gündə bölgələrdən hər hansı bir xəstə Bakıda müalicə almaq üçün Bakıya gəlməlidirsə, o göndəriş alıb gələ bilir. Və yaxud hər hansı başqa çox önəmli bir səbəbdən sonra bəzi iş sektorları var ki, onların fəaliyyət göstərilməsi çox önəmlidir. Onlar da yenə də gedib gələ bilirlər. Yəni, burada ən vacibi, mən də qatılıram bu məsələyə, ən vacibi səbəb.
səbəbdir. Yəni bugünkü gündə biz müraciət edirik, yenə xahiş edirik ki, çox önəmli bir səbəb olmadan evdən çıxmayın deyirik və eyni zamanda da bu bölgələr arası, yəni səyahətlərə aiddir ki, ehtiyacı olan və keçərli bir səbəbi olan vətəndaşların getməsi təmin olunur yəni. Telegraf Media Group, Aysel Azad. Birinci sualım Hikmət müəllim sizədir ki, 190 manatın verilməsi zamanı bu dəfə ikinci dəfə qeydiyyat aparılmadı. Lakin bəzi ailələr var ki, artıq 4 aydan artıqdır ki, onların gəlirləri yoxdur və ötən qeydiyyat zamanı müəyyən problemlərdən dolayı onlar qeydiyyata düşə bilmədilər. Eyni zamanda onların aktiv böyənləri olduğu üçün həssas ailə qrupuna daxil deyirlər və övladlarının təhsil haqqını ödəyə bilmirlər, universitet onlardan təhsil haqqı tələb edir. Buna görə qeyd etdiyim vətəndaşlar üçün yenidən qeydiyyatın aparılması mümkündürmü? Eyni zamanda həmkarım da bayaq qeyd etdi ki, bəzi vətəndaşların kartına hələ də 190 manat köçürülməyib. İkinci sualım isə, biz ötən həftə ictimai nəqliyyatın fəaliyyəti dayandırıldı və bu dializ xəstələrinin xəstəxanaya getməsində çox böyük çətinliklərə səbəb oldu. Buna görə bu həftə ərzində dializ xəstələrinin xəstəxanaya çatdırılması üçün hansı işlər görüləcək? Təşəkkür edirəm. Sualın birinci hissəsinə cavab verim. Xanım, ümumiyyətlə, ödənişlərin həyata keçirilməsi üçün və sosial-iqtisadi proqramlarla əlaqədar qeyd etdiyiniz məqamlarda Azərbaycan Respublikasının Sosial Müdafiə Nazirliyi tərəfindən öyrənilir və araşdırılır və hər hansı qeyd etdiyiniz məqamlar varsa, onlar tərəfindən də əminliklə qeyd edə bilərik ki, bunlara aidiyyət üzrə münasibət bildiriləcəkdir və bu yaxın günlərdə Azərbaycan Respublikasının Sosial Müdafiə Naziri tərəfindən ölkəmizin mediasında geniş bir açıqlaması olmuşdur və vətəndaşları narahat edən və açıq qalan suallar barəsində də ətraflı məlumat verilmişdir. Və qeyd etdiyiniz sualda bir daha da bizim tərəfimizdən də aidiyyəti olaraq çatdırılacaqdır və düşünürəm ki, ən yaxın zamanda onlar tərəfindən məsələyə də aidiyyəti üzrə açıqlama veriləcəkdir. Sağ olun. Dializ xəstələrlə əlaqəli olaraq ön həftələrdə də belə qapanmalara biz gedəndə, yəni biz dializ xəstələrinin xəstəxanalara vaxtında çatdırılmasını təmin etmişdik və bununla bildiyim qədər ciddi problemlər yaranmamışdı. Yəni təcili yardım maşınları vasitəsilə belə, yəni və BNA tərəfindən maşınlar təmin olunmuşdu və onların daşınması həyata keçirilmişdi. Salam deyirəm hər kəsi, Sərvər Abdullayev İctimai Televiziyadan. Ölkənin sərhədlərinin hələ də bağlı olduğu bir dövrdə Azalın beynəlxalq reysləri həyata keçirilməsi nə dərəcədə qaydalara uyğundur? Məsələn, Türkiyə və Böyük Britaniya kimi nümunələri göstərmək olar. Və ümumiyyətlə, beynəlxalq reyslərdən söz düşmüşkən, həm də tranzit daşımalar var yük maşınlarının sürücüləri üçün. Onlar yoxlamadan keçirilirmi? Əvvəl belə bir tapşırıq vardı ki, ümumiyyətlə, ölkəyə daxil olarkən xüsusilə tır sürücüləri, kimi adlandırdığımız sürücüləri deyirik, onların ölkə ərazisində dayanmadan hərəkəti təmin edilməli idi. Həmin hərəkətin təmin olunmasına nəzarət varmı? Çünki bir sıra məlumatlar var ki, karantin tətbiq edilməyən ərazilərdə, rayonlarda olar, kafe və restoranlarda da hətta qidalanmaları üçün yəni, belə deyək, imkan var. Digər sualım isə Səhiyyə Nazirinin nümayəndəsinədir ki, deməli, bir müddətdə artıq evdə müalicə ilə bağlı tədbirlərə başlanılıb və qaydalar da açıqlanıb. Biz də dəfələrlə İctimai Televiziyada bunu açıqlamışıq. Məsələ ondan ibarətdir ki, bu qaydalar hələ ki paytaxta əhatə edir bizdə olan məlumata görə poliklinikalara müraciət olunması ilə bağlı. Hər kəs öz yaşadığı rayonda poliklinikaya müraciət edə bilər. Bəs Azərbaycanın digər rayonlarında, uzqar kəndlərdə yaşayan insanların evdə müalicəsi məsələsi necə tənzimlənəcək? Sualınızla əlaqədar, beynəlxalq uçuş reysləri ilə əlaqədar. Yəni, məsələyə gələn bir neçə tərəfdən baxaq. Yəni, təbii ki, hal-hazırda Azərbaycan Respublikasının sərhədlərinin bağlı olduğu şəraitində kimsə yəni fikirlər irəli sürə bilər ki, beynəlxalq uçuşların həyata keçirilməsi zərurəti ilə əlaqədar. Amma məsələn, ikinci tərəfinə də biz baxmalıyıq. Xaricdə Azərbaycan Respublikası vətəndaşları var və onlar bu və digər səbəbdən istər təhsil, istər müalicə, istərsə də digər başqa bir ailə zərurəti səbəbindən xaricdədirlər. Onların da Azərbaycan Respublikasına gəlmə zərurəti var. Onların da vətəndaş haqqıdır ki, ölkəmizin aidiyyətə strukturlara müraciətlərini təqdim edirlər. Və elə vətəndaşlarımız var ki, bunu da biz nəzərə almalıyıq ki, 2 ay, 3 ay dövründə xarici ölkədədirlər, ölkəyə gələ bilmirlər. Məsələn, onların daşınmasını həyata keçirmək üçün bu kimi reyslərin təşkil olunmasına ehtiyac var. Və bu reyslərin də elə mahiyyəti və məğzi ondan ibarətdir. Vətəndaşlarımızın ölkəmizə gətirilməsi təmin olunsun.
Və gördüyünüz kimi də reyslər geniş miqyaslı xarakter daşımır, məhdud bir çərçivədə və xüsusi gigiyenik qaydalara, o cümlədən də test rejiminin tələblərinə riayət etməklə həyata keçirilir. Burada tələbələr məsələsi xüsusilə çox həssasdır. Məsələn, Türkiyə Respublikasında çox sayılı Azərbaycan Respublikası vətəndaşları və tələbə statusunda var. Digər Avropa ölkələrində, hətta onların bir neçə Avropa ölkələri var ki, hal-hazırda onların daşınması və ölkəyə gətirməsi istiqamətində fikirlər həyata keçirilir. Fikirlər vardır, amma tam şəkildə icra olunmamışdır. Onların valideynlərinin də haqlı bir narahatlığı vardır. Bu kimi məqamları da biz nəzərə almalıyıq. O ki, qaldı beynəlxalq daşımalarla əlaqədar, yəni koronavirus pandemiyası başlayandan ilk günə qədər sərhədlərin bağlanması şəraitinə baxmayaraq, beynəlxalq daşımalar, bu xüsusən də yük avtomobilləri vasitəsilə Azərbaycan Respublikasının ərazisi tranzit olmaqla beynəlxalq yük daşımalardan söhbət gedir. İstər şərq-qərb, istərsə də şimal-cənub nəqliyyat dəhlizlərinin operativ fəaliyyəti təmin edilmişdir. Bu, ilk növbədə Azərbaycan Respublikasının öz tələbatlarının ödənilməsi ilə əlaqədar çox vacibdir. Gördüyümüz kimi, pandemiya başlanından bugünə qədər Azərbaycan Respublikasında hər hansı bir xaricdən idxal olunan məhsulda qıtlıq müşahidə olunmamışdır. Bu da beynəlxalq ticarət münasibətlərinin və beynəlxalq daşımaların həyata keçirilməsinin nəticəsidir. Konkret sürücüləri tərəfindən gigiyenik epidemioloji qaydalara riayət edilməsi məsələsinə gəldikdə isə, Azərbaycan Respublikasının qərb sərhəd keçid məntəqəsində test məntəqəsi qurulmuşdur. Ölkəmizə daxil olan sürücülərin orada, yəni bu əcnəbi sürücülərdən, o cümlədən azərbaycanlı sürücülərdən də söhbət gedir. Onların testi həyata keçirilir, nəticələr bəlli olur. Ondan sonra onların ölkə çərçivəsində hərəkətinə icazə verilir. Pandemiya başlayandan bu yana qədərsə şimal-cənub nəqliyyat dəhlizi üzrə Azərbaycan Respublikasının dövlət yol polisinin müşayiəti ilə beynəlxalq yük daşımaları həyata keçirilən sürücülərin ölkə ərazisindən keçidi təmin olunurdu. Amma qeyd etdiyiniz fərdi məqamlar varsa, bu da əlavə olaraq araşdırılmalıdır. Belə biz fürsətdən istifadə edib Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarına qeyd etdiyiniz məqamı çatdıracağıq. Yenə də qeyd etmək istərdim ki, bu kimi məsələlərdə vətəndaşlarımızla, mediamızla və dövlətimiz arasında sırr qarşılıqlı anlaşma şəraitində dialoq mexanizmi vardır. Əgər hər hansı bir nöqsan, hər hansı bir problem varsa, onu biz birgə səylərimizlə araşdırmalıyıq, öyrənməliyik və həll yollarını tapmalıyıq. Çox sağ olun ki, məsələni qaldırdınız. Deməli, əlavə eləmək istəyirəm ki, testlərin aparılmasına siz sual verdiniz. Deməli, Respublikamıza daxil olduğu istiqamətdən asılı olmayaraq, bütün sürücülər sərhədi keçəndə mütləq olaraq test verirlər. Yəni, bütün rayonlarda bu həyata keçirilir. Və hətta onların sonraki Respublikamızda hərəkət etdiyi zamanda, əgər ehtiyac varsa, onların izlənilməsi və ya tapılma aşkarlanması bu mütləq olaraq həyata keçirilir. Yəni, ilk günlərdən həyata keçirilir. Elmar Həbibli, Xəzər Televiziyasından. Sualın biri qaldı, cavablanmamış. Demək, xəstələrin ev şəraitində aparılması, müşahidəsi və yüngül formaların müalicəsi o zərurətdən irəli gəlib ki, klinikaların, xəstəxanaların və təcili yardım xidmətinin işinin artması və yüklənməsi baş vermişdi. Ölkəmizdə koronavirus epidemiyasının ən böyük yükü Bakı üzərinə düşür. Burada həm əhalinin sayı, həm əhalinin sıxlığı xəstələnmə rəqəmlərinin çox olmasına səbəb olur və həmin bu səhiyyə sisteminin yüklənməsinə səbəb olmuşdu ki, bu yükün bir hissəsinin ambulator poliklinik sisteminə keçirilməsi məsələsi həll olunmuşdu. Məlumat üçün bildirim ki, bu iki həftə ərzində, hansını ki biz ev şəraitində müşahidəni başlamışıq, hal-hazırda Bakı şəhəri üzrə ambulator şəraitdə, yəni evdə, nəzarət altında 10.202 vətəndaşımız var. Yəni, kifayət qədər böyük rəqəmdir. Onların içində simptomsuz olanı da, yüngül əlamətlər olanı da təmas etmiş, amma negativ test nəticəsi olan insanlar da var ki, uşaqlar da var. Və bu onu göstərir ki, həmin bu rəqəmlər müəyyən qədər səhiyyə sisteminə olan yükün azalmasına kömək eləyir və yaxın gələcəkdə daha da çox kömək eləyəcək. O ki, qaldı bunun regionlarda tədbiqinə, hələ ki, buna ciddi zərurət yoxdur. Zərurət yarandığı təqdirdə təbii ki, bu məsələyə də baxıla bilər. Marhəbəbli, Xəzər Televiziyasından iki sualım olacaq. Birinci, sərt karantin rejiminə baxmayaraq, hətta
Hələ də yoluxma sayının 500-dən aşağı düşmədiyini görürük. Bəs belə davam edəcəyi təqdirdə ayın 20-sindən sonra üçün qərar necə olacaq? Yəni, karantin rejimi yumuşadılacaq, yoxsa əksinə daha da sərtləşdiriləcək? İkinci sualım isə kiçik və orta sahibkarlara ilk sərt karantin rejimi dövründə bir dəfəli ödəmələr həyata keçirildi və artıq yenə görürük ki, sərt karantin rejimi kifayət qədər uzun müddətə əhatə edib. Bəs yenidən bu növ ödənişlərin həyata keçirilməsi mümkün olacaqmı? Birinci sualınıza cavab olaraq qeyd etmək istəyirəm ki, hər bir yoluxucu xəstəliyin xüsusiyyəti insandan insana, yəni insanlar arasında yayılan xəstəliklərin xüsusiyyəti odur ki, bu insandan insana yoluxur. Və bunun qarşısını almaq sadəcə bu zənciri qırmaq vasitəsilə ola bilər ki, bir xəstə insandan sağlam insanın təmasda olmaması. Biz sıx karantin rejimini başlayandan öncə, ailələr içində, cəmiyyət içində yoluxmalar varsa, onlar əlbəttə kiçik bir ocaqlar kimi davam etdirilir. Bunun qarşısını bir dəfəlik almaq çox çətindir. Amma biz karantin rejiminin yumuşaldılması qərarını məhz belə deyək, yoluxmaların sayının artmasına görə vermədik. Biz mən ilk başlayanda da bunu qeyd etdim sizə. Yoluxmalarla sağalmalar arasında olan fərqin artması, yəni bizim xəstəxanalarda çarpayılarımızın dolması, reanimasiya şöbələrində çarpayıların dolması daha önəmli bizim üçün budur. Çünki biz artıq bu virusla yaşamağa məcburuq. Biz bu virusun qarşısını hələ nə qədər, bu virusla nə qədər müddətdə bir yerdə yaşayacaq onu bilmirik. Peyvənd nə zaman olacaq və təhlükəsiz olacaq ki, bunu hamı istifadə edəcək, bunu da bilmirik. Biz daimi sıx karantin rejimində də yaşaya bilmərik, bu mümkün deyil. Biz sadəcə vətəndaşlarımıza doğru və keyfiyyətli tibbi xidməti göstərmək üçün çarpayı fondumuzu düzgün istifadə etmək üçün bu metodlardan istifadə edirik. Bugünkü gündə sağalmalarımız yenə mən qeyd edirəm artıb və bəlli bir stabilləşməmiz var. Ona görə də biz stabilləşmədən danışa bilirik. 20-sindən sonrakı olacaq tədbirlər, yenə də biz həmişə bunu qeyd edirik, sanitar-epidemioloji vəziyyətin tam təhlilinə əsaslanaraq qərarlar veriləcək. 20-sinə qədər olan vəziyyət barəsində bir məqamda diqqətinizə çatdırmaq istərdim. Yəni, karantin rejimi ilə əlaqədar Azərbaycan Respublikasında artıq 3 həftə sonluqları olmaqla nəqliyyatın tam şəkildə fəaliyyətinin dayandırılması ilə əlaqədar qərarlar olmuşdur. Artıq birinci həftədə bu baş verdi və qarşıdan gələn həftədə də, yəni 11-13 iyul tarixlərində 00-dan 06-00-a qədər nəqliyyatın tam şəkildə dayandırılması, həmçinin də 18-20 iyul tarixlərində həftə sonlarında eyni şərtlərlə nəqliyyatın dayandırılması nəzərə tutulub ki, bu da ümumi karantin rejimi çərçivəsində həyata keçirilən tədbirlərdir. İqtisadi blokla və bundan əvvəl sosial blokla da əlaqədar suallarınız olmuşdu. Mən düşünürəm ki, qarşıdan gələn dövrlər ərzində ölkəmizin aidiyyəti strukturları, bu istər İqtisadiyyat Nazirliyi də ola bilər və digər başqa strukturları və Sosial Müdafiə Nazirliyi tərəfindən qeyd edildiyiniz suallara daha peşəkar və daha məzmunlu şəkildə aidiyyəti cavablar çatdırılacaqdır. Və sizin müraciətinizdə biz də öz tərəfimizdən aidiyyəti qaydada onlara çatdıracağıq. Sağ olun. Üzr istəyirəm, bu ictimai nəqliyyat. Bir daha da qeydim, yəni ictimai nəqliyyatdan söhbət gedir. APA İnformasiya Agentliyi. Birinci sualın imtahanlarına bağlıdır. Mən istərdim bu suala ətraflı cavab verilsin. Məsələn, Türkiyədə, qardaş Türkiyədə, belə deyək, imtahanların təşkili ilə bağlı müəyyən bir qayda tətbiq olunur. Yəqin şahid olursunuz. Tutaq ki, 6-cı gün imtahan olur. Karantin elan olunur, valideynlərə və deyək ki, abituriyentlərə icazə verilir və imtahanlar metodiki göstərişlərə uyğun olaraq keçirilirmi? Məsələ, çünki Azərbaycan üçün də aktualdır. Bizim çoxlu buraxılış sinifi 9-11-ci, bugün gərgin vəziyyətimiz var ki, insanlar oxuyur, uşaqlar ancaq imtahan verə bilmir, valideyn gərgin, uşaqlar gərgin, hər dəfə xüsusi karantin rejimi zonalarında bu imtahanlar təxirə salınır. Bununla bağlı bir çıxış yolu düşünülürmü ki, bu imtahanla bir qayda ilə təşkil olunsun, Türkiyə nümunəsi, digər ölkələrin nümunəsi götürülsün, operativ qərargahda bu məsələ müzakirə olunurmu? Xahiş edirəm, buna cavab verərsiniz. İkinci də plazma müalicə ilə bağlı. Bu plazma bankı Azərbaycanda yaradılıbmı, necə həyata keçirilir, indiyənə kimi plazma ilə bağlı müalicə həyata keçirilən statistika necə dəyişir ümumiyyətlə bu sahədə? Təşəkkür edirəm. Thank you.
Hər dəfə bu sual mənə verilir və mən hər dəfə də xüsusən qeyd edirəm ki, bu suala daha yaxşı Təhsil Nazirliyi və Dövlət İmtahan Mərkəzi tərəfindən cavab verərlər. Yəni, bu mənim şəxsən bir həkim olaraq və tibbi qərargahın nümayəndəsi olaraq səlahiyyətimə aid olan bir sual deyil. Təəssüf ki, plazma müalicəsi ilə əlaqəli isə qeyd etmək istəyirəm ki, bəli, bugünkü gündə biz Azərbaycanda plazma müalicəsini tətbiq edirik və bunun istifadəsi ilə əlaqəli müsbət nəticələrimiz var. Amma statistikanı vermək üçün, siz bilirsiniz, yetəri qədər saylar olmalıdır. Statistika elə bir elmdir ki, burada 1, 2, 3 və ya onun tam nəticəsini görüb sonra hər hansı bir təhlil etmək olar. Mənə elə gəlir ki, yaxın bir zamanlarda bəlli bir rəqəmlərlə biz sizin qarşınıza və daha doğrusu bu işlə bilavasitə vasitə məşğul olan həkimlərimiz, hematoloqlarımız bu haqda ictimaiyyətə məlumat verəcəklər. NİS24 Raiq, koronavirusun müalicəsi üçün, yəni tövsiyə olunan dərmanların apteklərdə olmadığını görür. Yəni NİS24 Azər şikayətlər daxil olub əhali arasındakı, yəni dərmanlar əlatdan çox baha qiymətə satılır. Yəni söhbət Arbidol, Ergeferon, C vitamini, D vitamini bu kimi dərmanlardan gedir. Yəni bu dərmanları ölkədə hardan tapmaq olar? İlk sualım budur. Bir də əhali arasında daha 60 gün karantin rejiminin olacağı bildirilir. Bu nə dərəcədə həqiqətə uyğundur? Təşəkkür edirəm. Sualınıza görə təşəkkür edirəm. Dərmanların apteklərdə olmaması ilə bağlı sualınıza belə cavab verək ki, virus əleyhinə olan dərmanlar ümumiyyətlə ev şəraitində müalicə üçün tövsiyə olunmur. Çünki onlar kifayət qədər yan təsirlərə, toksik təsirlərə malik dərman maddələridir. Onlarla müalicə xəstəxana şəraitində aparılmalıdır. O ki, qaldı vitaminlərə, mikroelementlərə, mən düşünmürəm ki, apteklərdə bununla bağlı bir qıtlıq olsun. Və əlavə olaraq təkrarən demək istəyirəm ki, yüngül əlamətlər olan və poliklinikalarda qeydiyyata alınmış xəstələrə həmin bu immun sistemini gücləndirən dərmanların, vitaminlərin və bəzi mikroelementlərin pulsuz çatdırılması təşkil olunub və bu proses davam edir. Yəni, xəstələr qeydiyyata alınıb, vəziyyəti dəyərləndirdikcə həmin bu dərmanlar onlara evlərinə çatdırılır. Karantin rejiminin və yaxud uzaldılması və yaxud 60 günə artılması barədə fikirlərə gəldikdə isə düşünürəm ki, bugünkü mərhələdə bu qəbildən olan fikirlər hələ ki şayə xarakteri daşıyır. Gördüyünüz kimi, koronavirusa qarşı mübarizə kontekstində dövlət strukturları ilə vətəndaşlarımız arasında açıq və etimadə əsaslanan və şəffaf bir dialoq mexanizmi var və hər bir məsələ, hər hansı bir qəbul olunan qərarlar ictimai müzakirə kontekstində baxılır. Yəni, öncədən vətəndaşlarımıza bir xəbər edilir və ondan sonra qəbul edilmiş qərarlar barəsində daha yüksək bir məlumat verilir. Və də dövlətimizin də məqsədi, hər birimizin məqsədi ondan ibarətdir ki, bu karantin rejimindən tez bir şəkildə çıxaq. Müəyyən dərəcədə, müəyyən bir qaydalar çərçivəsində əvvəlki həyat rejimimizi bu və digər şəkildə bərpa edək. İndiki şərait hər birimiz üçün çətindir. Bu, hər bir Azərbaycan vətəndaşının harada çalışmasından, işləməsindən asılı olmayaraq, hər birimiz üçün, ailə üzvlərimiz üçün, azyaşlı uşaqlarımız üçün çətindir. Yenə də məqsədimiz birgə səylərlə bundan tez çıxmaqdır. Ona görə də indiki mərhələdə 60 gün və yaxud da hər hansı bir rəqəmləri söyləmək düşünürük ki, bu barədə mühakimələr yürütmək çox erkən olardı. Vəziyyətin qiymətləndirilməsindən asılı olaraq məsələlərə yenə də baxılacaqdır. Azvijna saytından Aytən Zəhra. Üç sualım. Sərt karantin rejiminin tətbiq olunduğu rayonların sayı artırıldı və növbəti mərhələdə, yəni bu siyahıya digər rayonların adı daxil edilə bilərmi? Ümumiyyətlə, sərt karantin rejimi tətbiq olunmayan rayonlarda vəziyyət necədir? İkinci sualım isə çimərliklərlə bağlıdır. Günəş şüalarının virusu öldürdüyü deyilir. Bunu nəzərə alaraq çimərliklərin açılması gözlənilə bilərmi ki? Yəni, insanlar çimərliklərə geçsinlər. Deməli, sərt karantin rejimi tətbiq olan rayonların və regionların siyahısı ilə əlaqəli olaraq qeyd etmək istəyirik ki, epidemioloji vəziyyətin, statistikanın dəyişməsindən asılı olaraq bu siyahıya hər hansı bir rayon və regionlarımız daxil də ola bilər və eyni zamanda bu siyahıdan bu regionlar çıxarıla da bilər. Yəni, bu bilavasitə orada olan statistik məlumatlara, orada olan epidemioloji vəziyyətlə asılıdır və hansı rayonlar bu siyahıya
hələ daxil deyilsə, bu deməkdir ki, orada baş verən yoluxmalar nəzarət altındadır və hələ orada bu karantin rejiminin tətbiq olunmasına ehtiyac görülmür. Amma bu siyahı əlbəttə o məlumatlara əsas olanaq daimi dəyişə bilər. Bu birinci. İkinci çimərlik məsələsinə gələndə, bu yay zamanı və isti hava olduğundan biz çox gözəl başa düşürük ki, hər kəsi narahat eləyir. Bu bizi də narahat eləyən bir məsələdir. Amma gəlin bu məsələyə biraz başqa tərəfdən baxaq. Bugünkü gündə əgər Bakı ətrafında çimərliklər açıq elan olunsa, ora insan axınının nə qədər olacağını burada oturan mənə elə gəlir ki, hər biriniz təsəvvür edə bilərsiniz. Və yaxud da başqa bir situasiyanı təsəvvür eləyək. Kimisə o çimərliyə buraxıb, kimisə buraxmamaq ki, içəridə məsafə saxlanılmalıdır, sosial məsafə belədir, 5 nəfərdən artıq olmaz, 10 nəfərdən artıq olmaz və s. Bu hansı bir belə bir nəticəyə gətirib çıxardar ki, kimsə gəlir, bəlli bir yol qət edir və ona bildirilir ki, bu bir nəfər girir, iki nəfər girmir və s. Yəni, burada çox ciddi problemlər ortaya çıxa bilər. Çünki bizim əksas məqsədimiz insanlar arasında sosial məsafələrin saxlanılması, insanlarımızın, vətəndaşlarımızın kütləvi bir yerə toplanılmamalısıdır. Və yenə də qeyd edirik, biz bu çətinlikləri çox gözəl başa düşürük, biz özümüz də bu çətinliklərin içində yaşayırıq və əlbəttə sizinlə bərabər biz də istəyirik ki, tezliklə bu problemlər həll olunsun və bu məsələlər daima bizim nəzarətimizdədir və müzakirələr olunur. Salam, ARB televiziyasından Aynur Əliyeva. Həmkarım ictimai nəqliyyatla bağlı sual verdi. Bir məsələni dəqiqləşdirmək istəyirdim. Ekspres avtobuslardan bu karantin müddəti ərzində həm də metro paralel şəkildə fəaliyyət göstərə bilməzmi? Bu təhlükəni biraz azaldar məncə və əgər göstərməzsə, mümkün deyilsə bu səbəb nəyə əlaqədardır? Təşəkkür edirəm. Yəni, metro nəqliyyatının ekspres avtobuslarla paralel şəkildə fəaliyyət göstərməsi. Ümumiyyətlə, çox sağ olun sualınıza görə ilk növbədə. Yəni, metronun fəaliyyəti ilə əlaqədar əsas narahatlıq doğuran məqam ondan ibarətdir ki, metro bildiyimiz kimi tunel şəraitində fəaliyyət göstərir və özünə məxsus ventilasiya və havanın təmizlənməsi və yaxud havanın dəyişməsi sistemi var. Hər hansı bir virusun olması halı olduğu təqdirdə onun yoluxması tendensiyası da daha bir sürətli şəkildə baş verə bilər və çoxlu sayda insanın yoluxması halı baş verə bilər. Və metronun da dayandırılmasını şərtləndirən vacib məqam da bundan ibarətdir. Və digər ölkələrin təcrübəsinə də bu məsələdə baxılıbdır ki, məhz metro şəraiti, qapalı tunel şəraiti olduğu üçün yoluxmalar üçün mümbit bir şərait yarada bilər. Ona görə də alternativ çıxış yolu kimi xəttdə olan avtobusların sayının artırılması və metro stansiyaları arasında olan ekspres avtobusların sayının artırılması barəsində qərar qəbul edilmişdir. Və nəqliyyat agentliyi qarşısında daim məsələ qaldırılır və onların aidiyyəti analitik strukturları tərəfindən də gündəlik istifadə həcmi və vətəndaşların aktivliyi kimi məsələlər nəzərdən keçirilir və əgər sıxlıq varsa o xəttdə avtobusların sayı artırılır. Eyni zamanda vizual bir müşahidələr də aparılır ki, bu kimi sıxlıqlara yol verilməsin. Reuters agentliyi, Nailə Balayeva. Mən bilmirəm, bu sualıma sizdən hansı biriniz cavab verəcək, amma çox xahiş edirəm bu sualı cavab verin. Çünki ictimaiyyətdə belə bir sadə bir sual var da, Azərbaycanda səhiyyə ilə bağlı hazırda iki qurum məşğul olur. Bir təbib, bir də Səhiyyə Nazirliyi. Bilmək olarmı ki, bu iki quruma, bu pandemiya şəraitində, koronavirusun mübarizəsi, bu iki quruma həvalə edilməsi hansı zərurətdən yaranıb? Bax, nə üçün Ramin Bayramlı, məsələn, çıxış eləyir burada, suallarımıza cavab verir? Niyə Oqtay Şirəliyev bizim qarşımızda çıxış etmir? Nə üçün bizim suallarımıza cavab vermir? Bəlkə onun özünün səhhətində problem var. Adamlar bunu bilmək istəyir və mən çox xahiş edirəm bu suala cavab verəsiniz sizdən biriniz. Və ikinci sualımsa konkret Nadir müəllim sizlərdir. Siz bildirdiniz ki, bu təcili yardımın yükünü azaltmaq üçün poliklinikalarda testlərin aparılması, yəni bu qızdırmalı adamların müayinəsini təşkil etmişsiniz. Amma nəticədə nə baş verir? Biz bir neçə poliklinikada olmuşuq. Covidli xəstələr poliklinikaya gəlir. Yəni, onlar bilmir ki, təbii ki, ona COVID-ə yoluxub. Bunlar ictimai nəqliyyatdan istifadə edir. Gəlirlə poliklinikada birinin
maskası olur, biri olmur, biri burnuna çekmir, biri ancak ağzında diriyi öskürür, askırır. Yani orada diğer hastalarla ünsiyyət de olur. Neydi prioritet? Təcili yardım yükünü azaltmaq, yoxsa hastaların sayını azaltmaq? Poliklinikadaki həkimlər, ne için bunlar lazım kostümlarla təmin olunmur? Filtrasiya otağında olanlara ancak kostümlarla təmin etmişsiniz. Onlar da eyni kostümdan bir neçə gün, hətta bir həftə istifadə edir. Halbuki mənim bildiyim qədər elə Yağut xanım da bir dəfə mətbuat konferanslarına demişdi ki, onlar bir dəfəli kostümlardır. Bir dəfə istifadə olmaq üçün nəzərdə tutulur və onlar əslində çatışmır. Və ona görə də həkimlərə bir sutka ərzində onları dəyişməmək xəstəxanalarda tövsiyə olunurdu. Bəs nə üçün Səhiyyə Nazirliyi poliklinikalara, həkimlərə, xüsusilə filtrasiya otağında ən az olan həkimlərə tövsiyə etmir ki, bunları cəmi bir dəfə geyinsin. Əksinə deyilir ki, bunu bir neçə dəfə istifadə edin. Biz axı həkimlərin xəstələnmə sayı da çoxdur. Təşəkkür edirəm. Ümumiyyətlə, çox sağ olun sualınıza görə. Müəyyən sosial şəbəkələrdə və digər jurnalist həmkarlar tərəfindən də bu məsələdə suallar olunurdu. Ümumiyyətlə, Azərbaycan Respublikasında koronavirusa qarşı mübarizədə bütün dövlət strukturlarının fəaliyyəti sırf əlaqələndirmə şəraitində həyata keçirilir və qarşılıqlı məlumat mübadiləsi həyata keçirilir. Bu istər hüquq mühafizə orqanları olsun, səhiyyə strukturları olsun və digər idarəetmə prosesində iştirak edən dövlət qurumları olsun. O ki qaldı təbiblə Səhiyyə Nazirliyi arasında əmək bölgüsünə burada bir obyektiv məqam da biz nəzərə almalıyıq. Azərbaycan Respublikasında bildiyimiz kimi çox köklü səhiyyə islahatlarının aparılması nəzərə tutulurdu və 2019-cu il hətta ondan əvvəlki dövrdə kompleks islahatların aparılması, icbari tibbi sığorta sisteminin tətbiq olunması ilə əlaqədar konkret uzun müddətli bir planlarımız var idi. Amma təəssüflər olsun ki, bu koronavirus müharibəsi başladı. Koronavirus müharibəsinin başlanması konkret regionlar üzrə təbiblə Səhiyyə Nazirliyi arasında təhvil təhsil prosesinin də tam şəkildə həyata keçirilməsi, yəni sistemin tam oturuşdurulması ilə əlaqədar müəyyən real çətinliklər yaratdı. Çünki real bir müharibə şəraiti idi. Ona görə də yəni, hər iki təhsilatın malik olduğu resurslar indi birləşdirilir və birgə fəaliyyət çərçivəsində və birgə səylər istiqamətində onlar tərəfindən də COVID-ə qarşı mübarizə aparırlar. Amma bir daha da məqamı getmək istərdim ki, hər bir dövlət strukturunun, istər bu Səhiyyə Nazirliyi olsun, təbib olsun, hüquq mühafizə orqanları olsun, daşımalara məhsul olan dövlət qurumları olsun, onların hamısının fəaliyyəti vahid bir mərkəzdə əlaqələndirilir, idarə olunur. Məqsəd də COVID-ə qarşı mübarizənin effektiv şəkildə təşkil olmasını təmin etməkdən ibarətdir. Təşəkkür edirəm həm suala görə, həm də ki, Hikmət müəllimin cavab verməsinə görə. Mən birinci suala balaca bir əlavə eləyim ki, cavab olaraq, Səhiyyə Nazirimiz cənab Oktay Şirəliyevin sağlamlığında bir problem yoxdur, iş başındadır. Ölkədə həm səhiyyə sisteminin, həm də ki, koronavirusla mübarizənin bu işin aparılmasında aktiv iştirak edir. Bir neçə dəfə televiziya kanallarında olub və Səhiyyə Nazirliyinin müxtəlif nümayəndələri ictimaiyyət qabağına çıxır. Məsələn, briefinga ya da ki, televiziya verilişlərinə və bununla bağlı Səhiyyə Nazirliyi ilə ictimaiyyət arasında məlumat mübadiləsi mövcuddur. İkinci suala gəlincə, onu bildirmək istəyirəm ki, biraz korreksiya edək, dəqiqləşdirək. İş ondan ibarət deyil ki və məqsəd ondan ibarət deyil ki, biz təcili yardımdan yükü götürüb poliklinikaların üzərinə yük salaq və indi poliklinikalarda çoxlu insan olsun, çoxlu xəstə olsun və s. Biz həmin bu yükü insanların yaşadığı evlərə salmaq istəyirik. Yəni ki, insanların evdə qalmasını təmin etmək istəyirik. Mümkün qədər poliklinikalara müraciət telefon vasitəsilə olmalıdır. Biz hamını dəvət edirik ki, əgər özünü pis hiss eləyirsə, yüngül qızdırması var, narahatçılığı varsa, telefonla poliklinikaya müraciət etsin. Nəzərinizə çatdırım ki, Bakı şəhəri üzrə poliklinikaların siyasını siz Səhiyyə Nazirliyinin saytında tapa bilərsiniz. Vətəndaşlar üçün bölümündə orada Bakı şəhəri üzrə bütün poliklinikaların əlaqə məlumatları var. Beləliklə, biz çalışmalıyıq ki, xəstə insanların və yaxud potensial xəstə olan insanların evdə qalmasını təmin edək və poliklinikalar nəzdində, bayaq mən bu məlumatı vermişdim, xüsusi məntəqələr yaradılıbdır və bu məntəqələr ya ayrıca tikili olaraq, ya da ki, poliklinikanın ayrıca girişi olan bir yerdədir. Beləliklə, maksimum dərəcədə çalışırıq ki, potensial COVID-li xəstə və potensial qeyri-COVID-li xəstə rastlaşmasınlar.
Beləliklə biz çalışırıq həmin bu yükü poliklinikadan ev şəraitinə salaq. Poliklinikada test götürmək məsələsi, yenə də çalışırıq ki, testləri evdə götürək. Təkrarən bildirmək istəyirəm ki, əgər müraciət olunursa telefon vasitəsilə və suallar verilir, həkim demək, müraciət etmiş insanın vəziyyətini dəqiqləşdirir. Əgər COVID-ə şübhə yaranırsa, o zaman onun evinə yaxmanı götürmək üçün xüsusi təlim keçmiş briqada gəlir və ev şəraitində o yaxmanı götürür. Poliklinika nəzdində fəaliyyət göstərən məntəqələrdə yaxma ancaq o zaman götürülür, əgər insan artıq ora öz ayağı ilə gəlibsə və bu zaman onu poliklinikadan həmin bu poliklinikanın müəyyən yerində olan məntəqəyə ötürürlər və orada müayinədən keçirirlər, zərurət varsa, şübhə varsa yaxma götürürlər və sonra xüsusi nəqliyyatla əgər vəziyyəti ağır deyilsə, ciddi deyilsə evə aparırlar, yox əgər onun vəziyyəti ev şəraiti üçün müvafiq deyil, o zaman təcili yardım xidmətinə məlumat verilir və təcili yardımla qospitalizasiya olunur. Fərdi qoruyucu vasitələrin çatışmazlığı barədə onu sizə deyim ki, işlədiyi yerdən asılı olaraq tələb olunan fərdi qoruyucu vasitələr, onların növü və onların dəyişmə tezliyi fərqlidir. Ona görə gəlin biz səhv salmayaq, məsələn, xüsusi pandemik xəstələrdə çalışan həkimlərimizi, tibb personalımızı və poliklinikalarda müxtəlif növ xəstələrlə rastlaşan digər tibb işçilərimizi mümkün qədər həm demək Səhiyyə Nazirliyi, həm demək dövlət səviyyəsində həll olunan bir məsələdir. Tibb işçiləri fərdi qoruyucu vasitələrlə təmin olunur və onların təbii ki, təlimatlara uyğun olaraq vaxtı-vaxtında dəyişdirilməsi həyata keçirilir. Çox sağ olun, hamıya təşəkkür eləmək istəyirəm. Son söz olaraq sizə bir müraciət etmək istəyirəm yenə qısa. Bugünkü gündə hər bir vətəndaşımız biz də daxil olmaqla xahiş edirik, öz sosial məsuliyyətini dərk eləsin. Əgər biz məsuliyyətdən danışırıqsa, bu o demək deyil ki, bu sadəcə sizlərə aiddir. Bizlərə bu qat-qat daha çox aiddir və biz öz məsuliyyətimizi də hiss edirik və başa düşürük. Məsuliyyət və ən önəmlisi həmrəylik. Çox xahiş edirəm, gəlin həmrəy olaq, gəlin bu bəladan hamımız bir yerdə əl-ələ verib qurtulaq, yəni xilas olaq. Çox sağ olun.